Bakı Dövlət Universitetində Heydər Əliyev Fondunun dəstəyi ilə istehsal edilən hədəf Bakıdır. Hitler neft uğrunda döyüşü necə uduzdu sənədli filmi nümayiş olunub. Tədbirdə rektor Adil Məhərimov İkinci Dünya Müharibəsində Azərbaycan xalqının göstərdiyi böyük şücaətdən danışıb. Daha sonra filmin nümayişi olunub. Qeyd edək ki, filmin süjet xətti Azərbaycan xalqının nasizm üzərində qələbədəki rolundan, eləcə də Azərbaycan neftinin müharibə illərində strateji əhəmiyyət daşımasından bəhs edir. Nasizm üzərində qələbənin 70 ili yubileyinə həsr olan layihənin rəhbəri Arzu Əliyeva, filmin prodüseri Louis Vodevil, rejissoru Robert Magnerotdur. Adil'le imzalanan sazişten cemi 8 gün.